Hamı yatmış yenə də bir mən oyaq bir də gecə. Qalxar ahı fəğanın göylərə tək bir də gecə. Kim bilər, kim anlayar hikməti qəlbində qərar. Oturub mənim kimi zikri ilə bir də gecə. Yarı pərişanın halını sorsan nə olar? Daima möhnətinə yazılmış bəcmürdə gecə. Gündüzün anlamı nə şeytana meydan oxuyur. Günəşin doğduğu yer hər olan zikirdə gecə. Doğaraq qaniləri ərşi bərindən əsəri. Dünyanın halı üçün hər zaman fikirdə gecə. Yaranış anlamadığı hikməti Rəbbanidədir. Neçə məna açılar hər doğulan sirdə gecə. Sədinin halını sor, dinləmə əğyar sözünü. Nur-u Rəhman məqamı, ismi əzəm bir də gecə.